Bir-birindən maraqlı rəsm əsərləri. Məktəblərin qələm və rəngli boyalarla çəkib ərsəyə gətirdikləri rəsmlər Abşeron rayon Uşaq Yaradıcılıq Mərkəzində sərgiləndi. Keçirilən rəsm müsabiqəsində qalib olan şagirdlər Bakıda təşkil edəcək İslam Həmrəliyi oyunlarında qiymətləndiriləcək. Qeyd edək ki, İslam Həmrəliyi oyunlarının nizamnamasına uyğun olaraq ölkəmizin hər yerində olduğu kimi Abşeron rayonunda da silsilə tədbirlər keçirilir. Uşaq Yaradıcılıq Mərkəzində təşkil edilən rəsm müsabiqəsi də bu qəbildən hesab edilir. Hər məktəbdən uşaqlar iştirak edirlər. Bütün məktəblərimizin şagirdləri bu müsabiqədə iştirak edir. Seçim o olacaq müsbət heyətinin seçimi. Ancaq mövzumuz 4-cü İslam Həmrəliyi oyunlarıdır. 1-ci, 2-ci, 3-cü yerləri seçib göndərəcəyik respublika turuna. Qaliblər orada mükafatlandırılacaq. Buradakılardan da özümüz seçdiyimizlərin namusuna biz belə fəxri fərmanlar veririk. Tədbirdə rayon təhsil şöbəsinin əməkdaşları və məktəblər iştirak etdilər. Müsabiqədə rayonun bütün mütəhsil məktəblərindən şagirdlərin çəkdikləri rəsmləri nümayiş olundu. Uşaq Yaradıcılıq Mərkəzinin direktoru Gülşən Zeynalova əvvəlcə tədbirin məqsəd və məramı barədə hər kəsə ətraflı məlumat verdi. İslam Həmrəliyi oyunlarının nizamnamasına uyğun olaraq təşkil edən rəsm müsabiqəsinin şərtlərindən danışdı. Tədbirdə digər çıxış edənlər də mövzu ətrafında öz fikirlərini səsləndirdilər. İslam Həmrəliyi oyunlarının ölkəmiz üçün nə qədər əhəmiyyətli olduğunu vurğulayan natiqlər bu məqsədə təşkil edilən müsabiqədə mübarizə aparan məktəblilərə uğurlar arzuladılar. Sonra şagirdlərin rəsm əsərlərinə baxış keçirildi. Nizami Rəsulov, Emin Kamiloğlu, Dünya TV.